Salam uşaqlar. Deyim kitabça 8-ci sinif dövrü qanunun B variantını izah edirəm. Sxim tamamlayın. Elektronların maksimum sayı S yarım səviyyəsində 2 elektrondur və bir orbital orbital var. S yarım səviyyəsində P yarım səviyyəsində 6 elektrondur, 3 orbital var. D yarım səviyyəsində 10 elektrondur maksimum. F yarım səviyyəsində isə e, səviyyəsində isə 14 elektron var. Bir orbital Hər orbitalda 2 elektron var. Maksimum 2 elektron tutur. 3 orbital 5 orbital 7 orbital var. 2-ci suala baxaq. Normal halda X16 və Y11 atomlarında boş orbitalların sayını müəyyən edin. Hər e, atomun öz elektron konfiqurasiyası var və e, baxaq ayrı-ayrılıqda hansı elektron konfiqurasiyaya malikdirlər. X16 2 8 və 6. Yəni 3 yarım 3 e, səviyyəsi var, elektron səviyyəsi var. Hər səviyyələrdə də öz yarım səviyyələri var. İndi baxaq 2 e, e, səviyyə dolub, yəni bunu göstərməyə ehtiyac yoxdur. Ona görə 3 nöqtə qoyuram və 3-cü səviyyədə 3s2 3p4 3d0. Və elektron konfiqurasiyasında olan orbitalların elektronların yerləşməsini göstərək. 1 2 3 4. D isə boş olacaq. Fikir verin, neçə boş orbital var? Bizdən boş orbitalların sayını istəyir. 1 2 3 4 5 boş orbital var ya a olacaq ya e olacaq. Keçdik y-ə. Y 11-ci elementdir. 2 8 1 və 2 səviyyəni göstərmirəm, çünki dolub, yəni o orbitalları elektronlarla dolub. 3s 1, 3p 0, 3d 0. Və fikir verin 1 2 3 4 5 6 7 8 orbitalı var, boş orbitalı var. Cavab A variantı olacaq. 3-cü suala baxaq. A və B-ni müəyyən edin. Baxırıq. 1-ci səviyyədə biz bilirik ki, maksimum 2 elektron var. Yəni A-mız 2-dir. Və 2 + 8, 2 səviyyənin bir yerdə 10 elektron olacaq. Burada da 2 elektron var. Deməli biz 26-dan 12-ni çıxsaq tapacağıq B-nin sayını. 14. 4-cü sual. İonları verib X3 müsbət, Y mənfi ionu. Protonların sayı X-in protonunun sayı 15, Y-nin protonunun sayı B. X3 müsbətinin elektronların sayı A, Y mənfi elektronların sayı 18. Biz əvvəlcə baxaq görək, həm 15 ilə, həm də 18 ilə gedə bilərik. X ilə gedək. X-in protonların sayı 15-dirsə, neytral halda olan elektronların sayı da 15-dir. Amma bizim ionumuz 3 müsbətdir. Yəni 3 elektron azalıb deməkdir. 15-dən 3 çıxanda 12 edəcək. Deməli bizim A-mız 12-dir. İndi baxdıq B-yə. B-də B-miz nə qədərsə, həmin B Yəni B qədər elektron artıb, 1 elektron artıb olub 18. Deməli bizim B-miz 17 imiş. A olacaq 12, B olacaq 17. 5-ci suala baxaq. Azot baş oksidi və hidrogenli birləşməsin istəyir. Biz əvvəlcə xatırlama edək, qruplar üzrə elementlərin əsas qrup elementlərinin baş oksidləri və hidrogenli birləşmələri necə olur? 1-ci qrup baş oksidi 1-ci qrupun baş oksidi R2O hidrogenli birləşməsi RH 2-ci qrup baş oksidi RO hidrogenli birləşməsi RH2 3-cü qrup Baş oksidi R2O3. Hidrogenli birləşməsi RH3. 4-cü qrup. Baş oksidi RO2. Hidrogenli birləşməsi RH4. 5-ci qrup. Bizə azot lazımdı, çünki azot 5-ci qrupdur. N725. Fikir verin, axırıncı təbəqəsində 5 elektron varsa, deməli həmin element 5-ci qrupda yerləşir. 5-ci qrupun baş oksidi R2O5, hidrogenli birləşməsi RH3. 6-cı qrupu burada cavabımız olacaq R2O5, yəni N2O5, hidrogenli birləşməsi isə NH3. 6-cı qrupu da yazaq. RO3 ErH2 7-ci qrup R2O7 RH 6-cı suala baxaq. Cədvəli tamamlayın. Elementləri verib, sıra nömrəsini 24 verib, Y-nin sıra nömrəsini istəyir. X-in dövrün və qrupun nömrəsini istəyir. İndi baxaq. X elementi 24-cü elementdir. Əvvəlcə xatırlatma edək, 20-ci elementdən sonra və 30-cu elementə qədər olan elementlər d elementləri adlanır. Həmin elementlərin ümumi konfiqurasiyası, elektron konfiqurasiyası 2 8 x 2 olur. X-in yerinə rəqəmlər olur. 8 + 1 olur. 8+2 olur və artı-artı gedir. Bu ə, üstə gəldən sonra olan rəqəmlər d elementlərinə, d elektronlarına aiddir. Ə, və baxırıq, ə, amma ə, bu ümumi konfiqurasiyadır. Bütün d elementlərinə aid olan ümumi konfiqurasiyadır. Amma ə, istisna 2 element vardır ki, 24-cü elementlə yani 29-cu elementdə 28x bir olur. Yəni 4s2 yox, əslində 4s2-dir, hamısına aiddir. Amma 24-cü elementlə 29-cu elementdə 4s2 yox, 4s1 olur. Yəni 24-cü element, verilən x elementinin də elektron konfiqurasiyasının axırıncı təbəqəsində 4s2 yox, 4s1 olacaq. Aşağı indi elektron konfiqurasiyasına 2 8 8 1 olacaq. Və nə qədər topluyuruq, nə qədərdirsə 24-dən çıxıb yazırıq 3-cü dövrün 8-in üzərinə. Yəni ayırırıq biz elektronları, çünki 8-in içində 3s2 3p6-dır, amma 8-dən sonra plus yazdığımız nə qədər yazacağıqsa, o olacaq 3d nə qədərsə. İndi baxaq. 2+8+8+1 24-dən çıxırıq eliyir 6. 5. Üzr istəyirəm 5. Deməli 19-a 5 gələndə eləyir 24. Onda bizim dövrümüz nəçə olacaq? 4-cü dövr. Qrupumuz nəçə olacaq? 6-cı qrup. 5+1 6-cı qrup. 6-cı B yarım qrupu. Çünki D elementidir. Keçdik Y-yə. Y, y 4-cü dövrdə yerləşir. 4 dənə elektron. Savias yazırıq. Və axırıncı təbəqəsində 6 elektron var, çünki 6-cı A yarım qrupudur. Əgər 6-cı A yarım qrupudursa, deməli ümumi təbəqə hamısı tamamlanıb. 2, 8, 18. Baxaq. 2 + 8 = 10, 28 üstünə 6 gələndə 34. Deməli bu 34-cü element olacaq. 7-ci suala baxaq. Elevin diaqramında uyğun bəndləri qeyd edin. Protonların sayı 12, neytronların sayı 12, elektronların sayı 10, kütlə ədədi 23, nüvəsinin yükü müsbət 12. Baxaq. Ayrı-ayrılıqda yazaq. Natrium müsbət 11-ci element, kütlə ədədi 23. Maqneziyum müsbət 2, 12, 24 və baxırıq. Protonların sayı heç vaxt dəyişmir. Protonların sayı elə sıra nömrəsinə bərabərdir. Natriumun protonun sayı 11, maqneziumun protonun sayı 12 olacaq. Deməli 1-ci aid olacaq maqneziuma. Neytronların sayı da dəyişmir. Kütlə ədədindən protonların sayını çıxanda neytronun sayı tapılır. Yəni 23 - 11 12 edəcək. 24 - 12 on çi edəcək. Deməli, neytronların sayı eynidir. 2 İki, İkinci fikir hər ikisinə aid olacaq. Əgər neytronların sayı eynidirsə, həmin elementlərə izotonlar deyilir. Keçdik üçüncü fikrə. Elektronların sayı 10-dur. Baxaq. Elektronların sayı deyəndə protonun sayına qədərdirsə, elektron Əgər elektronu verirsə onda azalacaq, elektronu alırsa artacaq. Burada elektronu verib müsbət yüklənib. Bir dənə verib, deməli 11-dən bir dənə azalıb. Yəni 11-1=10 edəcək. Burada isə 12-dən 2 dənə azalıb. Yəni elektronun sayı bərabərdir 12-2=10 edəcək. Fikir verin, ikisinin də elektronlarının sayı eynidir, onda 3-cü e, fikir də hər ikisinə aid olacaq. E, Əgər elektronların sayı eynidirsə, müxtəlif elementlərdirsə və elektronların sayı eynidirsə, həmin elektronlara izoelektronlar deyilir. Keçdik 4-cü fikrə. Kütlə ədədi 23-dür. Baxırıq, natriumun kütlə ədədi 23-dür. Deməli 4-cü fikir natriyuma aid olacaq. Nüvəsinin yükü müsbət 12-dir. Nüvəsinin yükü müsbət 12 maqniyuma aid olacaq. 8-ci suala baxaq. İonlar verilib, x2 müsbət, y mənfi. Protonun sayın e, x-in protonun sayın b verilib, y-nin protonun sayın 17 və biz 17-yə gör, görə e, məsələnimizi e, həll edəcək. Baxırıq, y mənfi Y mənfi 17-ci elementdir. Protonun sayı 17-dir. Hətta elektronun sayı da neytral halda 17 olub. Amma bir elektron alıb olub 18. Deməli bizim X2 müsbətimizin də elektronun sayı 18-dir. Amma 20 idi, azalıb olub 18. Çünki əvvəl elektronun sayı 20 idi, 2 elektron verib olub A, yəni 18 bizdən nə istəyir? bizdən beyni istəyir. yəni 20. cavab 20. 9-cu suala baxaq. Hansı elementlər dövr sistemin eyni qrupunda yerləşir? X 18-ci element elektron konfiqurasiyasını açaq. 2 8 8. Axırıncı təbəqədə neçə elektron varsa, həmin elementin qrupun nömrəsini göstərir. Yəni 8-ci A yarım qrupu. Y 8 2 Altın 6-cı qrupda yerləşir, 6-cı A yarım qrupu. Z 36-cı elementdir. 2 8 18 və 8. Və bu da 8-ci A yarım qrupunda yerləşir. Keçdik T-yə, 28-ci elementdir. Və fikir verin, əgər 20-dən 21 daxil olmaqla 21-dən 30-a qədər də element olduğuna görə D elektronları ilə tamamlanana tamamlanana gedəcəklər. Yəni 2 8 8 2 qalanı yazırıq D yarım səviyyəsinə, yəni D yarım səviyyəsinin payına düşür 8 elektron. Və qeyd etdim ki, əgər axırıncı elektron təbəqədə yarım səviyyədə və D ilə S yarım səviyyədə olan elektronların cəmi əgər 8 9, 10 olarsa, həmin element 8-ci B yarım qrupunda yerləşir. Fikir verin, burada da cəmi neçə olur? 10. Onda 8-ci B yarım qrupunda yerləşir. Keçdik M-ə, 17-ci elementdir. 2 8 7. 7-ci A yarım qrupunda yerləşir. Onda bizim 8-ci qrupda yerləşən X-dir, Z-dir və T-dir. 10-cu suala baxaq. Xlor atomu üçün uyğunluğu oxlarla göstərin. Baxırıq, xlorun elektron konfiqurasiyasını açsaq 2 8 7. Tamamlanıb, yazmıram. 3 nöqtə qoyuram. 3s2 3p5. S-də cütdü. P-ni açsaq 1 2 3 4 5 Bir dənə tək elektronu var, yəni tək elektronların sayı 1. S orbitallarında olan elektronların sayı e, tam aşağı elektron konfiqurasiyasının 1s2 2s2 2p6 3s2 3p5 3d0 da yazaq hər ehtimala. İndi soruşur bizdən S orbitallarında olan elektronların sayı 1. 2s orbitali, biri 3s orbitali. Hər s orbitalında da 2 elektron var. Deməli 6 elektron olacaq. P orbitallarında olan elektronların sayı 6 və 5. Deməli 6 üstünə 5 gələndə edəcək 11. 11-ci suala baxaq. Nisbi atom kütləsi 55 olan elementin neytronların sayı protonların sayından 5 vahid çoxdur. Deməli, əgər protonun sayı x dırsə, neytronun sayı da protonun sayından 5 dənə çoxdur. Yəni x + 5-dir. Və ə, biz bilirik ki, nisbi atom kütləsi bərabərdir proton + neytron. Yəni 55 = x + x + 5. 2x = 50, x da bərabərdir 25. Deməli, bizim Protonumuzun sayı 25, yəni sıra nömrəsi 25, neytronunun sayı isə 30-dur. İndi baxırıq, bizə lazımdır ki, X elementi sıra nömrəsini yazaq və elektron konfiqurasiyasını açaq. 20-ci elementdən yuxarıdırsa 30-a qədərdirsə, deməli D elementidir və istisnaların siyahısına aid deyilsə, onda biz yaza bilərik 2 8 8 2. İstisnalar 24-cü element ilə 29-cu elementdir ki, 2881 yazırıq. 2 yazmırıq. Və toplayırıq, 25-dən çıxırıq, qalanı da yazırıq 3-cü dövrün, yəni 3-cü səviyyənin 8-in üzərinə 25-dən 20 çıxanda 5 edir. Deməli, bizim axırıncı elektron təbəqəmizdə 7 element var, 7 elektron var, 7 elektron varsa, deməli 7-ci qrupun 2 yarım qrupundadır, çünki ə, əlavə yarım qrupdur, dəliment olduğuna görə və 4-cü dövrdür. 4-cü dövr. Baxırıq, 4-cü dövr, 4-cü dövrün 7-ci qrupun əlavə yarım qrupunda yerləşir. 12-ci suala baxaq. Əsas yarım qruplarda yuxarıdan aşağıya getdikcə elementlərin metallıq və qeyr-metallıq xassələri necə dəyişir? Əsas yarımqruplardan yuxarıdan aşağı getdikcə metallıq xassəsi artır, metallıq xassəsi artır, qeyri-metallıq xassəsi azalır. Məsələn, göstərə bilərik, 1-ci qrupdan litium, natrium, kalium, rubidium, seziyum, fransium. Aşağı getdikcə metallıqları artır, güclənir, güclənir, qeyri-metallıq isə zəifləyir. 13-cü suala baxaq. Hansı elektron quruluşuna malik olan element daha qüvvətli metallı xassəsi göstərir? Biz bilirik ki, aşağı getdikcə və sol tərəfə getdikcə metallıq artır. Onda biz həmin elementləri yaza da bilərik. Məsələn, 4s1 daha aşağıdadır, 3s1 onun üst istəsindədir, 4s2 bu tərəfdədir, 2s2 2s2 və 3s2. Fikir verin, bu istiqamətdə və bu istiqamətdə ə, ən güclü redüksiyə edici, yəni metallıx xassəsi güclü olan 4s1, 4s1-ə uyğun gəlir. 14-cü suala baxaq. 2-ci qrupun əsas yarımqrup elementlərinin baş oksidləri və hidroksidlərinin formulalarını göstərin. Yazaq 3-cü qrupa qədər baş oksidlər və hidroksidləri 1-ci qrupun baş oksididir R2O, hidroksidi ROH, 2-ci qrupun baş oksididir RO, hidroksidi ROH2. Çünki OH-ın valensliyi 1, R-in də valensliyi nəçədirsə, məsələn, tutaq ki, R-in valensliyi 1-ci qrupdusa 1 valentlidir, indeksəsinə düşmür, amma 2-ci qrupda R-in valensliyi 2-dir, ona görə OH-a 2 düşəcək. Burda da yenə eyni ilə R-in valensliyi 2-dir, oksigenin valensliyi 2-dir. Ona görə ixtisar gedəcək, indeksə heç nə düşməyəcək. Keçək 3-cü qrupa, R2O3-dür. Ee, hidroksidi isə ROH3 olacaq. Deməli bizim cavabımız olacaq RO və ROH2. C variantı. 15-ci suala baxaq. Elementar hissəcikləri göstərin. Proton, neytron və elektron elementar hissəcik adlanır. Yəni 1, 2, 3 A variantı. 16-cı sual. Elementlər X nüvəsində protonların sayı A, neytronların sayı A/3. O deməkdir ki, neytronun sayı protondan 3-dən çoxdur. Baxaq, ayrı-ayrılıqda tapaq. Fosforda protonun sayı 15. Neytronun sayı 31'den 15 çıxanda 16. Bu değil. B variantında protonun sayı 1, neytronun sayı 1. C variantında protonun sayı 8, neytronun sayı 8. D variantında protonun sayı 17, neytronun sayı 20. Fikir verin. 17 20-dən 3, 3 ədəd azdır. 20 də 17-dən, yəni protonun neytronunun sayı protonun sayından 3 vahid çoxdur. Cavabımız D variantı olacaq. E-yə baxaq. Protonun sayı 13, neytronun sayı isə 14, 1 ədəd çoxdur neytronun sayı protonun sayından. 27-ci sual. Xrom 24 elementinin normal halda qısa elektron formulunu göstərin. Yenə də xatırlanma eləyim. 20-ci elementdən sonra 30-cu elementə qədər d-elementləridir. Yəni d-elektronları vardır həmin elementlərdə və d-elementlərinin ümumi elektron konfiqurasiyası 2 8 x x və 2 olur. Yəni axırıncı təbəqədə 4s2 olur. Amma istisna olaraq 24-cü element ilə 29-cu elementdə 2 8 x e, 1 olur. Yəni axırıncı elektron təbiqədə 4s1 olur. İndi baxaq. Yəni xromda e, 24-cü elementdə olacaq 2 8 8 1 və toplayırıq, qalanı da yazırıq. 24-cü element olduğuna görə krom 24-cü element olduğuna görə 19-da 24-dən 19 çıxanda edəcək 5. Deməli bizim qısa elektron konfiqurasiyamız 3d5 4s1 olacaq. A variantı. 18-ci suala baxaq. 3 variantlı elementin oksidinin 0.1 molunun kütləsi 10.2 qramdır. Elementin nisbi atom kütləsini hesablayın. Əvvəlcə isovalentlı metalın, elementin biz birləşməsini yazaq. X O X3 valentlidir. Oksigen də 2 valentli olur. Və çarpoz gələndə X2O3 olacaq. MR-in də tapaq bu birləşmənin 2x + 48 olacaq. Deməli, bizim 0.1 molumuz 102 qramdırsa 1 molumuz 2x + 48-dir. Burdan x-i tapaq. 2x + 48 = 102, 2x = 54, x da = 27. -dir. Yəni bizim x-ımız alüminium olacaq. 19-cu suallar, 19-cu və 20-ci sual. Hansı elementlər 8-ci qrupda yerləşir? Baxaq. E, x X 11-ci elementdir. 2 8 1. 1-ci A yarım qrupunda yerləşir. Y 26-cı elementdir. 2 8 8 2 + 6. 8-ci qrupda yerləşir. 8-ci B yarım qrupunda çünki D elementidir. Keçdik Z-də 30-cu elementdir. D elementinin D elementinin deməli axırıncı elementidir, yəni 2 8 8 2 üstə 10. Sing olacaq bu sing elementi və 2-ci qrupda yerləşir. 2-ci B yarım qrupunda. Keçdik 28-ə. T 28-ci elementdir. 2 8 8 2 üstə 8. Yəni bu da 8-ci B yarım qrupunda yerləşir. Biz nə demişdik? Əgər B yarım qrupudursa, dəlimentdirsə, axırıncı təbəqətsə toplasaq 6^2, 7^2, 8^2 olarsa, yəni ümumi top, toplasaq biz 8 9 10 alınarsa, onda 8-ci qrup B yarım qrupu olacaq. Hansı qaldı? 5-ci qaldı. L el, 27-ci element 2 8 8 2 + 7. Bu da yenə eyni ilə 8-ci B yarım qrupu olacaq. Çünki toplasaq, fikir verin, bunda 8 alındı, bunda 9 alındı, bunda da 10 alındı. Yəni y t və l 20-ci suala baxaq. Uyğunluğunu müəyyən edin. Elementləri verib, dövrləri verib və yarımqrupları verib. Baxırıq. X 4-cü dövrdür. Yazırıq X 4-cü dövr, yəni 4 dənə təbəqəsi olacaq və 6-cı B-dir. 6-cı B-dirsə, onda axırıncı təbəqədə fikir verin, 1^5 olacaq. Yəni bu xromdur, 24-cü elementdir. 2 8 8 və istisna olaraq heç vaxt biz yaza bilmərik ki e, 2 üstə 4 çünki d4 3d4 yarım səviyyəsi yoxdur belə bir səviyyə. E, i̇stisna olaraq 1 və 5 olacaq. Yəni 24-cü element xrom. Kiçik y-ə. Y 3-cü dövr olduğuna görə yazırıq y 3-cü 3 üç səviyyə və 5A yarım qrupunda yerləşir. Yəni d-si yoxdur. A yarım qrupdursa d elementi deyil də elektronu yoxdur. 2 8 və 5. Baxırıq, 15-ci element olacaq. B variantı keçdik. Z-də Z 4-cü dövrçə 4 yarım səviyyə olur, amma 6-cı A yarım qrupudur. Əgər 2-ci qrupdan yuxarıdırsa, onda tamamlanıb. D-si də tamamlanıb. 2 8 18 hesablayaq, burada 6 olacaq. Və ə, burada 28 34-cü element olacaq. a variante